yaşayan qaşqının çörək pulusunu kəsərlər, bizim yaşadığımız yaşayış budur. Bu vəziyyətdə yaşayan qaşqının heç cürə çörək pulusu. Hansı qaşqınçılıq statusu götürülüb ki, çörək pulu kəsilir? İş yeri yox, qazanc yox, dolanışıq yox, hər günü gündən hər şey bahalanır. Bu vəziyyətdə yaşamaq olmur. Biz uşaqlarımızı bu müsibətdə yaşada bilərik. Cəmaatın 90% çörək pulu gözləyir, ondan dolanır. Çörək pulunun 30 köpüyü 40-a qaldırar, 40-50-yə qaldırdılar, dinməz durduq. Bir söz demədik. İndi də sağlığını görüm. Heç yenə deməyə, qaşqından o tərəfə yol var, köşkündən o tərəfə yol varsa, biz ora formu deyilən gedək o tərəfin adamı olaq. Biz imkansız adamları fəhnəyənə dolanmalıyıq. Gündə birini alırlar, birini boşuyurlar, o da üstümüzə əlirik. Bir ailə indi olub 15 ailə. Hamısı bir yataqanada yatır, bir yerdə durur. Nəvə nəticəyə qarışıb, nəticə ödəyiciyə qarışıb. Bunu düşünmək lazımdır. Çörək pulun kəsmək, vermək dəhsalım kəsildi də. Çörək pulun heç ehtiyac da deyil. Ayrı təminatım edək, iş yeri ödə, gedim işləyim, uşağımı saxlayayım. Mən sənlə niyə emin nə çəkməliyəm? Öz evimizi, eşiyimizi vaxtında ududuqda, özdə öz əlimizlə verdik, getdi. Gərək orada qırılıydıq, orada duruyduq ayağa, o təhlülə ilə çıxıb çamaq, yumruğu ilə vurub öldürüyduq qabamıza keçən dığanı. İndi həlbət ki, belə olar. İndi hamı deyər ki, sülh yolundan həll olsun. Çünki sənin 50 villan var, mənim amma başımı qoymaq yerim yox. Çörək pulun kim kəsir? Hə, ki, oğraş kəsir. Acırla mən qırırıram. Niyə kəsirsin çörək pulun? Alma satır, alma satır. Bunlar hamısı tuvalet olur. Bunlar hamısı tuvalet olur. Bu, acırla qoruyur belə. Çörək pulu niyə kəsirsiniz? Alma satırıq, armı satırıq, ilək satırıq. Mənim balam 20 ildir, burada padvalda yaşayır. 2 körpə uşağı var, işləmir, nə yoldaşı işləmir, nə özü işləmir. Onlara ev ehtiyacları var. 5 kvadrat yerdə yaşayırlar, padval dolu su, ay bala. Biz burada həm də onun çörək pulusunu kəsirlər. Bir uşağa çörək pulu alır o. Onu da niyə kəssinlər ki? Ev versinlər, gəlsinlər, yoxlasınlar, görsünlər cəmaat nətər yaşayır burada. Sənə qurban olum, vəziyyət çox ağırdır, pis vəziyyətdir. Nə torpağımız alınmadı, nə bir köməkdarlıq eləyən yox. Mənim 2 şəhidim var. Ərim başı erməni kəsib, balam ölübdür. Balam ölübdür. Mən nə ilə işləmir, xəstə adamım, təcil adamım, donanamıram. Balam işləmir, evdə 2-7 biri xəstə, biri də işləri bağlandı meyvədə. Mən nə ilə donanım? Mən deyirəm ki, mən donanamıram. İki şəhərdim var, donanamıram. Ərim başın erməni kəsim, yeyət gəlmədi. Balam dövdü, donanamıram. Bax, donanamıram. İmkanım yoxdur mən, xəstə adamım. Həkim gələndə mənim belə pulumu götürmürlər. Çörək pulu da ağır vəziyyətdədir. Cəmaat acından qırılır. Hər şeyi gündən günə qaldırır, sonra da çörək pulunu kəsir. Düz deyil axı. Cəmaatın yaşadığı yaşayışa baxsın, sonra kəssinlər. Girsin içərini çəksin, yatır. Yaşadığı yaşayışa baxsın, ondan sonra onu kəssin. Biz birinci köşkünlükdə qutarmamışıq. Bir də bizim şəraitimizə baxın, ondan sonra nə tərsisi fikirləşir. Başqa nə demək olar ki burada? Dolana da bilmirik. Çörək pulumuzu kəsəndən sonra 6 nəfər adamıq. Biz nə ilə dolanırıq? Pensiya alıram özümdə. O çörək pulunu nəyə görə kəsirlər? Şəriət yaratdı bizə, ev verdi, dolandırır bizi ki, çörək pulumuzu da kəsir. Bir otağın içində 2 ailə yaşayır. O şəraitlə aldığımız gözümüzü timsiyor çörək puluna. Pensiya ilə dolanmaq olursa çörək pulunu kəsir. Ərzağın qiymətini qaldırır, çörək pulunu da kəsir. Nə ilə dolanır? Millətin maverdiyi, ayaq yolu buradır. Bax, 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 gör nə gəlir, yaşayış nə gündədir. Bax, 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 bunun. Burada yaşayan adamın çörək pulunu kəsməyə kiminsə haqqı var. Yox, əgər varsa, eybi yoxdur. Onu da verək. Qurban olsun bizim hərbimizə, hərbin fonduna o geçsin. Özümüzü də biraz sıçan dərbənlə zaddan tavsiyonlar versinlər. Onsuz da həyatımızı vurmuşuq başa. Bir gün olmasa da sabahımız ölür gedəcəyik. Biri qalası deyil. Bunu bir devlət səviyyəsində bir, elə bir soyqırım kimi eləsələr ki, yenə cəhənnəm gör tarixə düşüb qalarıq.